Bakı Şəhər Təhsil İdarəsi və Asan Radio təqdim edir. Mənim Məktəbim layihəsi. Dünya şöhrətli alim, akademik Azad Mirzəcanzadənin təşəbbüsü ilə yaradılıb bugün haqqında danışacağımız lisey. Məqsədi vətənə, millətə, dövlətçiliyə sadiq, müasir bilik və bacarıqlara yiyələnmiş şagirdlər formalaşdırmaqdır Xətai rayonundakı 147 nömrəli texniki humanitar liseyin. İki dəfə ilin ən yaxşı məktəbi müsabiqəsinin qalibi olub. 1999-cu ildən indiyədək liseyi bitirən məzunların 97,5% Respublikanın və xarici ölkələrin ən nüfuzlu ali məktəblərinə qəbul olunub. Bu illərdə 120-dən çox şagird 600-dən yuxarı nəticə göstərib. Azərbaycanın ən tanınmış və istedadlı alimlərini tez-tez liseydə görmək olar. Onlar şagirdlər qarşısında müxtəlif mövzularda elmi mühazirələr deyirlər. Müəllim kontingenti arasında fəlsəfə doktorları, ilin ən yaxşı müəllimi müsabiqəsinin qalibləri, əməkdar müəllim, tərəqqi medalçıları var. Liseyin Golden Brain komandası Təhsil Nazirliyin dəstəyi ilə keçirilən Fibonacci intellektual yarışmasının Azadçılar və Texniklər intellektual komandaları Nə, harda, nə zaman intellektual yarışmasının qalibləridir. Yəqin bu məktəbi çoxları tanıdı. Mənim məktəbimdir, dedi. Sizin məktəbdə təqdim edəcəyik. Asanı dinleyin, asan öyrənin. Bakı Şəhəri Təhsil İdarəsi və Asan Radio təqdim etdi. Mənim məktəbim layihəsi.